Bu günlərdə Kanal 13-ə Maştağada yaşayan Əliyevlər ailəsi müraciət edib. Müraciətləri isə ötən ay, avqustda dünyasını dəyişən şəhid anası Svetlana Əliyevanın ən yumuşaq formada desək, Niumet tip klinikasında cərrahi əməliyyatı zamanı ölümünə fərman verilməsi idi. Mərhum Svetlana xanımın qızı Samirə və bacısı belə deyir. Anasını itirən Samirə xanım kameramıza danışa bilmirdi. 1950-ci ilin iyulunda anadan olan Svetlana xanım Niumet tip klinikasına müraciət edərkən UZİ müayinəsinin nəticəsi olaraq bildiriblər ki, təcili əməliyyat alınmalı, öt kisəsi kəsilib çıxarılmalıdır. 6 saatlıq əməliyyatdan sonra xəstənin yaxınlarına deyiblər ki, həm öt kisəsini çıxarıblar, həm də mədəsini əməliyyat ediblər. Hər şey də bundan sonra başlayır. Klinikanın rəhbəri və cərrah əməliyyat zamanı Svetlana xanımda xərçəng xəstəliyi aşkarladıqlarını, buna görə də mədədə əməliyyat apardıqlarını bildiriblər və əlavə ediblər ki, bir neçə günlük ömrü qalıb. Ən dəhşətlisi isə klinikanın rəhbəri qardaşxan həkimin 40 ilin şoferi də səhv edir. İndi belə oldu, qismətdir. Onsuz da ömrünü yaşayıb, cavan deyil ki, söyləməsi olub. Balacaqdan bu məni böyüdüb, boya başa çatdırıb. İndi mənim şikayətim anlandı ki, yəni bizim bu həkimlərdən. Biz Niumet klinikasına müraciət eləmişik, Svetanın. Sarılığına görə, mexaniki sarılıq olduğuna görə Uran böyüğü qardaşxan müəllimə müraciət elədi. O da bizə Boris həkimi məsləhət gördü. Necə Boris həkim nə müayinə etməklə, bir dənə UZİ-yə salmağına qeyd etdi ki, bunda soruşun operasiya olunmalıdır. Operasiya 6-7 saat olandan sonra özü çıxdı getdi də, biz həkimi görmədik. Yəni, gələn gün gəldik, o bir şey gün gəldik, yəni günlərlə günümüz orada keçdi, Boris həkimi görmədik biz. Axır qardaşxana biz müraciət elədik, işte, biz sizin həkimimiz anayır, bunu necə biz sağaldağımı, xüsusən nətərə gördük, arvadın gündən günə halı pisləşir. Yəni, mənə orada işləyən, orada ministrən biri, kim ki operasiyada onunla bir yerdə olub, o bizə məsləhət gördü ki, imkan varsa aparın bunu burada. Ancaq Boris həkim özü bizə demişdi operasiyadan sonra ki, arvadın 3 gün ömrü var benim. Neysə, arvad 7 gün oldu, 8 gün qalandan sonra heç bir nə müalicə, bir iki dənə iqnə vurulurdu ona. İlk dəfələrdə mən özüm qardaşxan həkimə müraciət elədim ki, bəs arvadın halı pisləşir. Qardaşxan həkim özü də qeyd etdi ki, 40 ilin şoferi də səhv eləyə bilər. 60 yaşında, 65 yaşında deyir, 66 yaşında arvad da deyir, yaşadığını yaşayıb da deyir, bundan sonra nəyə lazımdır? Bəs qisməti budur, bundan artıq nəyə necəsizsiz? Həm Türkiyədən gələn, həm də İranda və Gürcüstandakı həkimlər xəstəni qəbul etməyiblər və deyiblər ki, öt kisəsi yerindədir. Əvəzində isə ən sadə dildə desək, daxili orqanlarını traktor kimi şumlayıblar. Adətən mən görmüş, biz görmüşük eşitdiyimizə görə, bildiyimizə görə ki, özəl klinikaya pul ödəyəndə çək verirlər. Bizə nə çək verildi, nə bir şey. O pulu vermişdi, o pulu da bizə qaytardı. Qeyd dedi ki, bəs gedin başqa yerdə, özü dediyinə görə, gedin başqa yerdə, mənim əlacım yoxdur. Və oradan getdi, İrana getdi, Gürcüstana getdik. Orada da hamısı həkimlərin içində həkim var idi, hamısı burada da Bakıdan içində mən həkimləri izləyib, professorları göstərmişik. Burada hamısını da qeyd edib ki, bəs bu hansı həkimdir ki, dəcə Türk həkimi, professor qeyd edib ki, Türkçə edim, mən deyə bilmirəm. Qeyd edib ki, bəs bunu deyir, traktor kimi, kim deyir şumlayıb bunu? Bunu deyir, ələ gələsi deyil. Mədəsində 4 dənə stent qoyub, nəyə görə bilinmir, nəyə görə qoyulmuşdur. Özü, qardaşxan dediyinə görə bir dəfə deyir ki, öyüdü çıxardıblar, bir dəfə deyir, yox çıxardmayıblar. Bəs mədəsində şiş olub, ona görə eləmişik. Ancaq operasiya gələndə adətən yoxlanıb gedirsiniz. Analiz verirlər, hər şey verirlər. Nəsə, oradan çıxmamış qaba, evinə bir gün çıxmamış qaba, dedik ki, bəs epiqrazları ver, yəni başqa həkimlərə gedirik, görsədək də. O başını o qədər itirmişdi ki, bir dəfə epiqraz verdi. 2 gündən sonra biz dedik ki, epiqraz itirmiş, ikincini ver. Burada 2 dənə epiqraz verib, ikisi də ayrı-ayrı rəylərdir. 2 dənə ayrı-ayrı rəylərdir. Yəni, o bir epiqraz, o bir epiqraza qətiyyən oxşanır. Həmin bu Svetlana şəhid, özü şəhid anasıdır. Bir oğul idi, bir qız idi. Oğul şəhid oldu 23 yaşında.
Bu özü şəhərin anası idi. Nə bilim, nə tez istəyim. Bu qız da tək qalıb. Demək ki, müraciətimiz odur ki, bizim hörmətli prezidentə, millətimizə, bu həkimləri, o savadsız həkimləri nakazat olunsun. Elimlə ki, bu Svetanın başına gələn oyunlar başqa bir insanların başına gəlməsin. Bir dənə onu istəyirik ki, onunla qazət eləsinlər də, onu layincə cəza verilsin. Belə həkimlər bizim bu Azərbaycanda olmasın. Siz martın 13-də apardınız? Martın 31-i. 31-i apardınız, həmin günü? Həmin gündə operasiya elədilər, həmin günü operasiya. Səhər saat 9-da operasiyaya girdi. Bir də çıxdı, arası 4-də, 5-də axşam tərəfə. Hadısa 6-7-8 saat belə də operasiyaya keçdi. Əməliyyat müddətində sizə xəbər vermədilər ki, onun öt kisəsi deyil, başqa mədəsin qara ciyərində əməliyyat. Çıxandan sonra yox. Çıxandan sonra qeyd edir ki, girdim, orada deyir, belə dildə deyəndə deyir, artıq rak deyil, nə deyil, onlar burada, xərçəng var bunda. Özümdən soruşduq, dedi ki, öyüdü kəsmişəm. Özü dediyinə görə. O, Baris. Bəli, Baris həkim dedi ki, öyüdü kəsmişəm. Ancaq vəziyyəti çox pisdir, 3 gün ona vaxt verirəm. Mexaniski, Baris həkim baxan kimi dedi, mexaniski sarılıldı, öyüdən sroçna operasiyam. Analiz sizəsiz bunu operasiya elədi, ancaq operasiya öyüdən olmayıb mədədən. Mədəyə 4 dənə anastomoz qoyub. Bir də ciyərdən? Bir də qara ciyəri zədəliyib, ancaq öyüdü çıxartmayıb. Bunun cəzası verilsin. Belə həkimlər bizim Azərbaycanda olmasın, kimisə bağlıları anasız qoymasın, kimisə bir də şikəs qoymasınlar, öyüdün yerinə mədənimi, ciyəri gəsirlər, sağlam ayağın yerinə, xəstə ayağın yerinə sağlam ayağı gəsirlər, burun əməliyyatdan eləyən xəstəni öldürürlər əməliyyat sürüsünə, belə həkimlər olmasın, bir də bu Qardaşlarının bir də Barisin cəzasını istəyirəm. Başqa şey işləm. Sonda hər kəsin bildiyi gerçəyi yenə xatırladırıq. Ömrü verən də, alan da Allahdır. Amma insan həyatının etibar edildiyi həkimlə 40 illik sürücünün müqayisə edilməsi heç bir məntiqə sığmır. Kanal 13-ün izləyicilərini nə qədər ağır olsa da Əliyevlər ailəsinin yaşadığı faciə ilə tanış etdik. Qarşı tərəfin Niumet Tibb Klinikasının mövqeyini də təqdim etməyə hazırıq.